Sumqayıt şəhəri Sovet vaxtında hesab olunurdu ki, ən ekoloji cəhətdən çirklənmiş şəhərdir. Və doğrudan da o vaxt Sumqayıtdan o tərəfə, şimal istiqamətinə hər gedən maşın, yəni maşında oturanlar şüşələri bağlayırlar. Bu zəhərli bu iydən. İndi Sumqayıt öz sənaye potensialını qoruyub, amma artıq ekoloji cəhətdən çox təmiz şəhərdir. Hətta deyərdim ki, Bakıdan da təmiz şəhərdir. Amma eyni zamanda Sumqayıtda elə sənaye müəssisələri yaradılıb, texnoparklar və digər obyektlər ki, Sumqayıt bugün də Cənubi Qafqazın ikinci ən böyük Bakıdan sonra sənaye şəhəridir. Bunu Prezident İlham Əliyev fevralın 2-sində Gənclər Forumunda gənclərin suallarını cavablandırarkən bildirib. Bugün Sumqayıt ekoloji cəhətdən gözəl bir şəhərə çevrilib. Son 6 ildə isə Sumqayıt öz intibah dövrünü yaşayır. Salınan yaşıllıqlar, tikilən sosial yönümlü binalar xüsusi zövq oxşuyur. Şəhərin vizit kartı isə Sumqayıt bulvarıdır. 11 aya yaradılan bu möcüzə hər bir Sumqayıtlını, o cümlədən şəhərə gələn qonaqları heyran edir. Sumqayıt bulvarında yaşıllıqların artırılması məqsədi ilə işlər görülür, ağac əkmə aksiyaları keçirilir, ekoloji mühiti daha da sağlamlaşdırmaq üçün müəyyən addımlar atılır. Bəli, bugün Sumqayıtla fəxr etmək üçün bütün əsaslar mövcuddur. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.